Ukraynanın Lvov şəhərində Azərbaycanın Qarabağı işğaldan azad etməsinə həsr olunan futsal klubları arasında çempionat keçirilir. Çempionatın açılışı zamanı 44 günlük vətən müharibəsində həlak olan şəhidlər yad olunub. Tədbirdə çıxış edən Kongresin Gənclər və İdman Departamenti rəhbəri bildirib ki, yarışa yerli klublar böyük həvəslə qatılıblar. Qeyd edək ki, Ukraynanın Mini Futbol Assosiasiyası Birləşmiş Ukrayna Azərbaycanlıları Kongresinin Lvov üzrə nümayəndəliyinin birgə təşkilatçılığı ilə keçirilən çempionata ölkənin qərb bölgəsi üzrə 10 klubu qatılıb. Cenovi sezon Bu yeni çempionata katılmak bizim için çok şereflidir. Ona göre ki, dost ülkenin şerefli tarixi hadisesine həsr olunub. Ve bizimle birlikte bu çempionatta Qarabağ Lvov klubu da yarışır. Qarabağa həsr olunan komanda hətta asosiasiyamıza qoşulub. Bu, Lvovda Azərbaycan icmasının fəallığıdır. Bir dost kimi bizim için xoşdur ki, burada Qarabağ adında komanda Azərbaycanda Dağlıq Qarabağın azad edilməsi şərəfinə oyun keçirir, qollar vurur. Mən onları bu münasibətlə təbrik edirəm. İnanıram ki, bizim Ukraynada yaxın gələcəkdə Azərbaycan kimi öz ərazi bütövlüyünü bərpa edəcək. Biz bu çempionata görə təşəbbüsçülərə, xüsusilə də Qarabağ Lvov klubuna öz təşəkkürümüzü bildiririk. Hazırki liqada oyunlar çox maraqlı gedir. Hesab edirəm, bunun əsas səbəblərindən biri də liqanın dost ölkənin ərazi bütövlüyünü bərpası kimi şərəfli hadisə həsr olunmasıdır. Bu liqanın Qarabağda qələbəyə həsr edilməsi mənə öz vətənim Ukraynadakı vəziyyət də xatırladır. Çünki Qarabağ Azərbaycan olduğu kimi bizim də separatçılar tərəfindən zəbt edilmiş ərazilərimiz Ukraynalındır. Biz də sizin kimi ərazi bütövlüyümüzü bərpa edəcəyik. Biz də istəyirik ki, Ukraynanın işğal altında olan torpaqları işğaldan azad olunsun. Necə ki, Qarabağ azad edilib Azərbaycana qayıtdı. Şəhriyarın bizi 2-ci Qarabağ müharibəsində qələbəyə həsr olmuş liqaya dəvət etməsi ona görə şərəfdir ki, bu 44 günlük müharibədə torpaqları uğrunda canından keçən insanların ruhuna ehtiramdır. Onlar canı bahasına Qarabağı azad ediblər. Biz məmnuniyyətlə bu turnirdə iştirak etməyə razı olduq. Çünki Ukraynanın da işğalda olan ərazilər var. Biz ürəkdən inanırıq ki, Ukraynada öz torpaqlarını işğaldan azad edəcək. Biz Lvov Futbol Assosiasiyasının bu barədə təklif rəhsəndə onlar çox xoş qarşıladılar və öz dəstəklərini vermək istədiklərini bildirdilər. Çünki Ukraynada Azərbaycan xalqı, Azərbaycan dövləti kimi işğaldan əziyyət çəkir. Azərbaycan zəfəri həsr olunmuş turnirdə iştirak etmək onlar üçün şərəf olduğunu bildiriblər. Çünki Ukrayna hər zaman Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyir və tanıyır. Şəhriyar Məhərrəmov onu da bildirib ki, Azərbaycan həqiqətlərinin qərbi Ukraynada təbliği ilə bağlı bu kimi aksiyalar digər formatlarda da davam edəcək.